1968-ci il. Harvard professoru Robert Rosenthal bir məktəbdə maraqlı bir eksperiment aparır. Müəllimlərə bir neçə şagirdin adını verir və deyir, bu uşaqlar xüsusi potensiala malikdir. Bu il ciddi inkişaf göstərəcəklər. Əslində isə bu uşaqlar tam təsadüfi seçilmişdilər. Amma ilin sonunda nəticə dəyişdi. Həmin şagirdlər digərlərindən daha yaxşı performans göstərdilər. Nə dəyişmişdi? Dəyişən onların qabiliyyəti yox, onlara qarşı olan gözlənti idi. Müəllimlər fərqində olmadan daha çox diqqət göstərdilər, daha çox imkan verdilər və daha çox inandılar. Və bu davranış uşaqların nəticəsinə tam təsir göstərdi. Bu fenomen elmdə Rosenthal effekti kimi tanınır. İndi bunu özünüzə tətbiq edin. Əgər siz özünüzə hər gün deyirsinizsə, yaddaşım zəifdir, mən tez unuduram, siz sadəcə fikir bildirmirsiniz. Öz davranış modelinizi formalaşdırırsınız. Diqqətiniz azalır, təkrar etmirsiniz. Məlumatı dərin emal etmirsiniz. Nəticə, gözlənti özünü doğruldur. Bu zənciri qırmaq mümkündür. Sadə prinsiplə. Məlumatı aktiv şəkildə yerləşdirin. Ona location, yəni məkan verin və özünüzə aydın siqnal göndərin. Bu məlumat mənim sistemimdədir. Bu motivasiya deyil, bu diqqət və davranışın yönləndirilməsidir. Yüksək gözlənti sehr deyil, amma o, beynin necə işlədiyini dəyişən davranışları işə salır. Siz özünüzdən nə gözləyirsinizsə, ona uyğun hərəkət etməyə başlayırsınız və nəticə də buradan formalaşır. İndi bir sual, siz öz yaddaşınıza hansı etiketi qoymusunuz? Zəif, yoxsa idarə olunan sistem? Yazın, birlikdə analiz edək.